Xudadda ev axtarırsınızsa, bu evə mütləq baxın. Qiyməti ilə də, yerləşməsi ilə də diqqət çəkən ev Xudadda satışdadır. Bəzən ev seçərkən əsas məsələ təkcə evin özü deyil, harda yerləşməsidir. Çünki rahat həyat üçün məktəb də yaxın olmalıdır, market də, nəqliyyat da. Əziz dostlar, bu dəfə sizə Xudad şəhərinin Nizami küçəsində belə əlverişli bir ərazidə yerləşən 4 otaqlı ev təqdim edirik. 5 sot torpağın üzərində 105 kvadrat metr geniş və səliqəli evdir. Otaqları genişdir, təmirlidir və ailə ilə rahat yaşamaq üçün çox əlverişli şəraitə malikdir. Evin daxilinə keçdikdə isə sizi geniş və işıqlı qonaq otağı, rahat 3 yataq otağı və səliqəli, işıqlı mətbəx qarşılayır. Sanitar qovşağı həm evin daxilində, həm də həyətdə mövcuddur. Evin bir çox hissəsində mebel və digər avadanlıqlar da qalır. Yəni evə köçərkən əlavə xərc çəkmədən hazır şəraitdən istifadə edə bilərsiniz. Evin önündən ictimai nəqliyyat keçir. Küçəsi asfalt, giriş-çıxışı isə olduqca rahatdır. Ən böyük üstünlüklərindən biri də yerləşdiyi ərazidir. Nizami Parkı, Food City Agro Kompleks, 4 nömrəli və 1 nömrəli məktəblər, mağazalar yaxınlıqdadır. Dəmir yolu vağzalına da rahat çıxış var. Evdə qaz, işıq, arteziyan suyu və internet mövcuddur. Yəni burada siz sadəcə bir ev deyil, rahat həyat üçün əlverişli bir məkan əldə edirsiniz. Həyət geniş və rahatdır. Avtomobil saxlamaq üçün kifayət qədər yer var. Bundan əlavə, həyətin bağ hissəsi də mövcuddur və ailəniz üçün xoş, yaşıllıq içində bir məkan yaradır. Ev almaqda ən vacib məqamlardan biri də sənədlərdir. Bu evdə isə həm evin, həm də torpağın çıxarışı mövcuddur. Sənədləri tam qaydasındadır. Əgər Xudadda həm geniş, həm rahat, həm də əlverişli yerdə ev axtarırsınızsa, bu ev sizin üçün maraqlı seçim ola bilər. Ətraflı məlumat, qiymət və evə baxış üçün bizimlə əlaqə saxlayın. Mehman Əmlak Xudad səhifəsinə abunə olun ki, Xudaddakı bütün yeni elanlardan ilk xəbərdar olanlardan biri siz olasınız.